Elegant klasik prezidentle karşınızdayım. Poycum sever hanımlar. Sizler için yeni bir looklar hazırladım. Piyanadan, bambuk materialdan çok güzel belə bir şalvarımız gelip yeni. Dikkat getirin, yeni növ hazırlanmış bel forması ve şalvarın özü. Baxın, belə axımlı, çok güzel parçası var. Trüfil parçadır, belə güzel bir parçası var. Qaradır, ama boz fondadır. Üzerine elə öz firmasından, elə öz materialından belə bir gözəl bluz seçdim. Dikkat yetirsəz, içindən çıxan şalvarın bu beyaz material elə eyni bu köynəyin materialındandır. Belə bir zövqlü, gündəlik, iş üçün rahat istiya günlərində də, elə indi də seçim edə bilərsiniz, zövqlə giyinə bilərsiniz poyzumla. 42-52 ölçü aralığındaydı. Növbəti modelimizə dikkat yetirin. Beli rezin enli şalvarlardır. Bu ilin dəbi, bax belə beli rezin enli şalvarlar palatsı formasında. Üzərinə yenə də elə özü kimi axımlı 5 kofta seçdim. Noxudu dənəliklərlə səpilib üzərində gördüyünüz kimi qaroxu fərqli qaroxdur. Belə bir gözəl qaroxdur. İri cib, tək klapan ciblə belə bir zövqlü look yarada bilərsiniz. İstəsəz içinə də sala bilərsiniz şalvarın köynəyi ya da üstünə salsanız daha gözəl görünəcək. 42 ölçüdən 52-54 ölçüyə qədər uyğun olacaq. Çünki bol biçimdədir, bel rezindir, boş modeldir. Daha sonra sizə göstərim növbəti. Belə bir biraz daha plotlu materialda, kostyum materialında enli şalvar. Bax, belə bir gözəl enli şalvardır. Önündə vıdıçka da var, görürsünüz. Bax, belə bir formaya hazırlanmış şalvardır. Üzərinə seçim edirəm bizim ipək atlas tərkibli. Yenə də noxudu printlərlə, amma fonu leopard fondadır. 5 gördüyünüz kimi belə parlaqlı tərpədirəm ki, hiss edəsiz ki, belə bir perlivayışı bir formadır. Mirvari düymələr var çox qəşəng üzərində. 42 ölçüdən 56 ölçüyə qədər köynəyimiz satışdadır. 42 ölçüdən 52 ölçüyə qədər də şalvarımız satışdadır. Bax, belə gözəl gündəlik aristokrat iş xanımlarımıza səslənirəm və sizlər üçün təqdim edirəm bu gözəllikləri. Buyurun, gəlin Primerkaya hamınızı dəvət edirəm. Və bütün bu gözəllikləri tamamlayacaq. Tək detal təqdim edirəm. Pencək, belə bir gözəl özəl pencəyimiz var ki, xanımlarımız tərəfindən çox sevilir. Dirijor yaxa adlandırdığım pencək elə sizin də dirijor yaxa kimi tanıdığınız pencəkdir. Çox gözəl bir formadır. Bax, belə. Bütün bu gördüyünüz üstlər, kombinləri tamamlayacaq bir üst detalıdır. Gözəl bir modeldir. Kəmərlə belə kəməri də taxa bilərsiniz. Düyməsi var. Tək düyməni də bağlamaq olur. Kəmərdən də istifadə etmək olur. Krep, lotnu krep materialdan tək düymə ilə əla bir pencək idi izlədiniz. 42-50 ölçü aralığındadır xanımlar. Zövqlü geyimlərlə sizinləyik. Hər birinizi podiumda gözləyirik. Buyurun. Yolunuzu mütləq bizdən salın.